Əziz dostlar, axşamınız xeyir olsun. 10 mart Kestel'deyim. Saat haradasa 9'dur. Size çok güzel, büyük bir restoranla tanış edeceğim. Bu durduğum yer sahil yoludur. Yolun o tarafı denizdir. Denize sıfır mesafede. Çok büyük bir restoran var. Restoranın adı Gupo Chef. Gupo Chef restoranı Alanya'nın belki de en büyük restoranlarından biridir. Bura esasen İran restoranı hesab oluna bilər. İran mətbəxi, İran musiqiləri. Amma bunun içində Azərbaycan mətbəxinə, Azərbaycan yeməklərinə və Azərbaycan musiqisi də səsləndirilir burada. O cəhəti də söyləyim. Yəni çox böyük, səliqəli, səviyyəli restorandır. İndi yuxarı qalxıram. İçərisi də çox böyükdür, qəşəngdir. Bura açıq ərazisidir, terası. Burada əlbəttə ki, hava qaranlıqdır, çox gözəl mənzərə var. Dəniz də orada. Burada oturub rahatçılıqla terasda oturub dənizi seyr eləyə bilərsiniz. Gupo Chef restoranı Alanya'nın ən böyük restoranlarından biri Kestel'də yerləşir. İndi isə içəri daxil olacaq. İçəridə doğum günləri, toylar, düğünlər qeyd olunur. Hal-hazırda canlı musiqi də orada. Hər axşam burada canlı musiqi olur. Baxın, əziz dostlar, içəri çox qəşəngdir, səliqəlidir. Masalar, sonra ayrı kreslolar şəklində də masalar var burada. Arxa tərəfi də göstərəcəm sizə. Hal-hazırda yəqin ki, orada doğum günü qeyd olunur. O tərəfdə bar var. İndi restoran içini bir dövrə vuraq, baxaq. Alanya'nın böyük və maraqlı restoranlarından biri Gupo Chef. Mətbəx burada yerləşir. Burada da canlı musiqi üçün yer var. Toplantılar keçirmək olar burada. Bu tərəfdə isə uşaqların əylənməsi üçün yer var və bar buradadır. Baxın, uşaqlar üçün necə gözəl yer düzəldilib. Böyük. Və burada belə qəşəng böyük bar yerləşir burada. Canlı musiqi isə davam edir. Musiqiçilər gözəl musiqilər ifa edir. Sizinlə sağollaşıram. İnşallah gələn videolarda görüşənədək. Sağ olun, var olun.